Çok sağ olun Hacı. Özünüzü təqdim edin zəhmət olmasa. Səda televiziyasının rəhbəri təsisçisi Mehman Göytəpəli, Mehman Mehdiyev. Mən demək olar ki, Elnuru bəlkə atasından çox tanıyıram. Niyə ki? Elnur 17 ildir, deməli, Haqqın Sədası qəzeti işlətdiyimiz vaxtdan bugünə qədər 17 il keçir. Elnur elə ilk gündən yanımda olub. Onda belə sütün uşaq idi, gənc idi. Elnurda həmişə vətənpərvərlik hissi o qədər güclü olub ki. Yəni o indi danışırlar, Elnur belə elədi. Valla o mənə o qədər açıq gəlir. Elnurun niyə o gördüyü işlərdən danışmırsınız? Elnurun neqativ hallarını şişirdi bilirsiniz dəvə. Elnur Azərbaycanın deməli rayonları bir-bir bizimlə bərabər. Bizimlə bərabər bir-bir Elnur qarış-qarış gəzib, şəhid qapılarında olub. 467 şəhid qapısında olmuşuq Elnurla. Elnur 570 500-ü keçib, bəli, hal-hazırda 500-ü keçib. Niyə ondan danışmırsınız? Elnurun kimisə yalanın üzünə durğuzub onu mühakimə edirsiniz. Elnur çox, necə deyim, savaddı, vətənpərvər insandı. Elnur yadımdadır, öz maşını ilə Cəlilabadın kətlərində, o hansı ki palçığa dizəcəm batan kətlərində indi ora asfalt çəkilib Elnurun çıxışlarından sonra. Elnurun o necə deyərlər, gedib onları ifşa eləyəndən sonra, həmin epizodları xalqa çatdırandan sonra həmin küçələr asfalt olub. İndi Cəlilabadın demək olar ki çox az miqdarda qazsız kətlər qalıb. Elnurun atası da gəldi, Zakir müəllim özü şahiddi ki, Elnurun o vaxt namizədliyini verəndə biz özümüz Cəlilabadın bütün kətlərində olduq və cəmaat onda hansı vəziyyətdə idi, yollar hansı vəziyyətdə idi, indi gedib baxsınlar hansı vəziyyətdədir. Demək olar ki, Elnurun o fəaliyyətindən sonra Cəlilabad tamamilə dəyişib, Cəlilabad abadlaşıb. Bunu nəyi pisdir ki? Amma kimisə durğuzurlar Elnurun üzrünə ki, Elnur kimdənsə nəsə alıb. Elnur mən şahidəm ki, cibinin pılı ilə, maşını ilə, canı ilə rayonları bircə-bircə bizlə qarış-qarış gəzib. Elnuru mən tanıyıram. Atasından da bəlkə yaxşı mən tanıyıram. Elnur mənim əlimdə böyüyüm. Elnurub onu mühakimə edirlər yalanla. Amma mən inanıram ki, mən bugün doğrudan da çox sevindim ki, elə bil bir yumuşalma belə halları baş verib. İndiyəcə mən görməmişdim ki, məhkəmə salonunda icazə verirlər, hər kəs orada istədiyi kimi telefondan çəkiliş eləsin. Mən inanıram ki, elə bu ədalət buradan özünü göstərəcək, yaxın vaxtda balamız Elnura azadlıq veriləcək, o cümlədən əvəz müəllimə. İnşallah, inşallah. Hacı İlham Qurbanoğlu, Səda televiziyasının yəni direktorunun maviniyəm, Elnurun yəni həmkar olmuşam. Biz Mehmun müəllim danışdı ətraflı, onu da qeyd edeyim ki, yəni biz tək Cəlilabad yox, bəyək qeyd elədim ki, İmişli, Beyləqan, eləcə də Cənub bölgəsi, Şimal bölgəsi, çox yerləri Elnur müəllimdən bir yerdə getmişik və hamısında da Elnur müəllimin maşını ilə getmişik. Maşını ilə getmişik. Yəni biz öz cibimizin xərci ilə çox vaxtda Elnur götürmürdü. Deyirdi, heç olmasa benzinimizi köməkli eləyək. Biz bayaq qeyd elədim ki, Beyləqan rayonunun Bahar qəsəbəsində, mənim qəsəbəmdə demək, Vəli Hüseynovun oğlu Ruslan, şəhid Ruslan balamızın anım günündə iştirak elədik. Orada yol bərbat halında idi. Ora icra hakimiyyəti də təşrif buyurmuşdu. Sonra biləndən sonra ki, mən Vəlinin, yəni sinif yoldaşıyam və çəkiliş aparırıq burada. Mənlə görüşmək istədi, mən onunla görüşmədim. Ancaq bugün bir neçə dəfə ona çox sağ ol demişəm. Nəyə görə ki, biz o çəkilişləri aparıb Elnurla bir il mübarizə aparandan sonra bu son vaxtlarda artıq mənim Beyləqan rayon Bahar qəsəbəsinə, Dünyamallar kəndinə, Qəhrəmanlı kəndinə demək 14 kilometrə yaxın yol çəkilibdir, asfalt örtük. Bu da yəni bizim o Elnurun, mənim, Mehman müəllimin fəaliyyətinin nəticəsidir, qələbəsidir. Mən ondan sonra da bəli, Beyləqan rayon icra başçısına da dəfələrlə yəni minnətdarlığımı bildirmişəm ki, doğrudan da biz bunu işıqlandırandan sonra yəni o müraciət elədi və o yollar bərpa olundu ki, inşallah ki, biz ümidvaram ki, yaxın günlərdə Elnur çıxar, həmən elə çəkilən o yolu təzdəndən biz gedib ziyarət edib və orada
gözəl çəkiliş aparıb öz minnətdarlığımızı bildiririk. Mən bayaq mən dedim ki, Cəlilabad rayonunda o Elnur Şükürovun olan xidmətlərini mən əvəzsizdir, dəyərləndirirəm. Sağ olsun ki, Cəlilabad cəmaatı da bugün 366 imza ilə o öz həmrəyliklərini bildirdilər. Elnura minnətdarlıq olaraq məhkəməyə göndərdilər. Həmən yəni müraciəti və ümidvaram ki, Cəlilabad cəmaatının o müraciəti də burada müsbət qarşılanacaqdır. Yenə də deyirəm, biz dəfələrlə cəbhə bölgəsində olmuşuq. Məxsusən də ən çox xidməti olan Elnur müəllim olub. Nəyə görə onun həm maliyyə cəhətdən, həm maşın cəhətdən bizə hər zaman yəni dəstək olubdur. Dəstək olubdur və ümidvarıq ki, bu seçkilərdən sonra İlham Əliyev cənabları da daha ölkədə gedən bu prosesləri yaxından izləyəcək. O dəfələrlə deyibdir ki, mən xalqı və məxsusən də jurnalistlər mənim dostum olduğuna görə ictimai nəzarata səsləyirəm ki, biz ictimai nəzarətçi olaraq, bir jurnalist olaraq, yəni ölkədə olan negativ şeyləri çəkib göstərmişik və buna da davam eləyəcəyik. Heç kimlə də bizim qorxumuz yoxdur. Nəyə görə ki, bizim başımızın üstündə Allahımız var, bizim dövlətimiz var, dövlətimizin rəhbəri var. Biz ona arxalanırıq. Mən elə Zakir qardaşım Hacı Zakiri də ümidvar eləyirəm ki, bu seçkidən sonra böyük bir dönüş olacaqdır və inşallah ki, onun gözəl evladı azadlığa çıxacaq. Bayaq mən zöhr namazında da dua eləmişəm, Hacı ilə dəfələrlə bir yerdə namaz qılıb dua eləmişik. İnşallah Allah Taala bizim dualarımızı eşidər. Elnurun da iki kiçik az yaşlı balası var, ailəsi də xəstədir. Yəni o qürurun sındırıb heç vaxtı mən dəfələrlə demişəm Zakir müəllim adresi deyə biz gedək hardasa bir ailə ilə görüşək, müəyyən bir gücümüz çatan yardımlığı göstərək. Ancaq yəni o heç vaxt qürurun sındırmayıb, əvvəl də elə belə idi. Ümidvarıq tezliklə özü inşallah azadlığa çıxıb öz ailəsinə, evlatlarına qovuşacaq. İnşallah bir yerdə Cəlilabadda gedəcək. İnşallah. Zakir müəllim, mən sizə təşəkkür edirəm. Elnur kimi oğullar böyütürsünüz. Hamısı bir-birindən tərbiyəli, ziyalı. Allah eləsin ki, bu yaxınlarda bir yerlənin azadlıq səhəndir. Buyurun, siz nə deyə bilərsiniz? Sən tutmuşam, nə deyəsiniz? Bax, görsünüz, kimi dindirirsən, hamının orada razılıq edir. Tüm Cəlilabada gelmişdim bu yaxınlarda. Çox gözəl oldu. Gələndə xanımlar ağlayır. Çox gözəl oldu. Şəxsən, Mehman müəllim. Hacı Qurban müəllim, Hacı İlham müəllim, yəni hər ikisi buradadır. Elnur hələ gənc yaşlarında institutu təzə qutarmışdı. Mən Elnurun əlindən tutdum, bax bu kişiyə təhvil verdim. Dedim, göydə Allaha, yerdə sənə əmanət verirəm Elnuru. Elnur day bu sahəni seçibdir özü üçün. Bu jurnalistika sahəsini seçib özü üçün. Ona görə sənə əmanət edirəm. Bir yerdə çalışın, sən ağlı kəsən adamsan, sən axsaqqalsan, sən Kərbəlaysan. Çalış ki, Elnur negativ işlərin dalıca getməsin. Elnur bu xalqa, bu dövlətə, bu dövlətçiliyə xidmət eləyən nümunəvi şəxslərdən olsun. Elnur bu işi özü üçün seçmir, Zakir müəllim. Xalqı üçün seçib və xalqına bəli. Hər üçünüzə təşəkkür edirəm. Bəli. Demək istəyirəm ki, Fərqanə xanım. Bəli. Zaman çəkdi. Bir də gördüm Elnur deputatlığa namizədliyin irəli sürüb. Mən maraqlandım. Elnur bu hardandır? Sən mənə deməmiş, mənlə məsləhət almamış. Sən nə üçün deputatlığa namizədliyi sürmüsən? O birbaşa ünvanladı məni Kərbəlayın üzərinə, Mehman müəllim üzərinə. Dedim, Mehman müəllim təşəbbüs qaldırıb məsləhətlə mən deputatlığa namizədliyimi irəli sürəcəyim. Bu xeyir işdə mən ona uğurlar arzuladım da. Atanım başqa nə sözü ola bilər? Nə xeyirdir? Xeyir dua verdim. Və kəsə danışacağım, uzun danışmayacağım. Elə bu andan, yəni Elnur Cəlilabadın bölgələrinə çıxdı. Cəlilabaddan çoxdan ayrılmışdı, Cəlilabadın küçələrindən, Cəlilabadın kəndlərindən, Cəlilabadın əhalinin sosial problemindən xəbərsiz idi. O kətləri gəzdikcə o kətdəki sosial problemləri gördü, köçən kətləri gördü. Sərhəd yalnız zonada yaşayan insanların sərhəd kətlərinin boşalmasının gözü ilə gördü.
ve bunları başladı işıqlandırmağa. İşıqlandırdıqca ister istemez bu müəyyən məmurların hoşuna gəlmədi Elnurun bu hərəkəti və elə deputatlığa namiz olarkən indi Allah işini avan da eləsin. Cəllabadın keçmiş başçısı Namik Zeynalov dəfələrlə məni çağırdı. Ged oğluna denən namizətliyin geri götürsün. Mən dedim axı nə üçün geri götürməlidir? O da namizətliyin verilib. Əgər bəyənəcəklərsə, xalq seçəcəksə, seçəcək. Seçməyəcəksə, o da gəncdir də çıxıb ortalığa. Dedi xeyr, ged oğluna denən namizətliyin geri götürsün. Bax elə həmən gündən bizə qarşı hədəflər başladı. Hücumlar başladı. Qalan da məlumdur. Qalanı da, mən çox danışmışam, çox yormaq istəmirəm. Amma bu gündə bir daha deyirəm ki, Elnur Cəllabadın problemlərini, tək Cəllabadın yox, demiyor ki, Azərbaycanın problemlərini işıqlandırdığına görə, o cümlədən Cəllabadda yaşadığına görə, Cəllabadın problemini daha geniş işıqlandırdığına görə Elnur bugün həbsdədir. İnşallah Allah sevindirər. Təşəkkür edirəm. İnşallah Allah qapısını açsın. Biz də sizə təşəkkür edirik. Gözəl sözlərinizə görə. Sağ ol Fərqanə xanım. Sağ ol. Allah sizə təşəkkür edir. Təşəkkür edirəm.